uşaqlarının və şəffaf broler toyuqlarının sponsorluğu ilə Ömür Klinikasının təşkilatı dəstəyi ilə Zəhmətkeş Ulduzlar efirdədir. Bugün biz Ağdaşdayıq. Gördüyünüz kimi hal-hazırda şəhərin girəcəyindəyik. Buradan da qonaqlarımızla bərabər üstürük Ağdaşın yuxarı Nemətabad kəndinə. O ki, qaldı qonaqlarımıza. Bugün də hər həftə olduğu kimi çox maraqlı qonaqlarımız var. Onlar Xalq Ulusu yarışmasının finalçısı İlahə İbadova və Aşıq Mübariz. Onların zəhmətini qaçırmayın. Tamaşaçılarımız, Ağdaş səyahətimiz davam edir. Qonaqlarımızın yanımızdadır. İlahə, necəsiz? Hələ ki, yaxşıyıq. Nə, 300 ayı bacı, elə səhər saat 11-dir, hələ ki nədir? Bacı, elə səhər tezləndən başlayır da. Çətini səhər başlamaqdır. Axşama inşallah, yaxşı olar inşallah. Yaxşı olacaq inşallah. Aşıq Mübariz. Bəli. Siz yenidən görməyə şadam. İlahə, sən də bizdə ikinci dəfə də. Necəsiz? Mən də ikinci səfərdir. Çox şadam, Ülviyyə xanım, yenə bu verilişi mən qonaq oldum və... Deməli, veriş xoşlarına gəlir ki, dəfələrlə gəlirlər də. Dağlar qızı ilə, həm yerlində... Dağlar qoynunda olmasa da dağlar qızı ilə... Elə valla havası ilə... Hə, havası ilə gəlir yavaş-yavaş biz o tərəfdən. Özür dilerim, harada diyanmışıq? Trio yandı, üç trio. Trio, üç də biz. Elə, bəlkə də siz zümzüm eləyəsən. Sən oxuya başlar. Səhər səhər bağa girdim, səhər səhər bağa girdim. Nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Şirinliyə bax, tarda sazı zifa eləmi, hələ belə şey olmamışdı. Sündüz, sündüz daha bu qədədə yoxdur, qardaş. Deyirəm də, mübariz, sündüz, sündüz daha bu qədədə yoxdur, tarda sazı zifa eləyəm. Oxuya bilirəm. Ya Allah tək həmişə güldürsün, oxuya bilməyəsiniz, gəlin. Tək gülməyini də oxuya bilməyəsiniz. Vay günə səs olmuyor, oxuya bilməyələr. Neçə yaşın var, ay baba? Mənim. Nə qədər olar zəndirdə? 25. Ay, sağ ol. Baba, adınız nədir? Can. Nə tərsən? Yaxşı olasın, sağ ol. Baba qurban olsun, sağ ol. Sənə kömək eləyək. Xəlil. Xəlil baba. Can. Canınız bir bələ, gəl kömək eləyəsən. Hara gedirsiniz? Mən gəlmişdim təminata. İndi də gedirəm, Allah qoysa, orada xalçuş iş gözləyir məni. Allah qoysa, minib gedəcəm evimizə. Gəl sən qucağımıza, böyle başlayın. Sağ ol, sağ ol, çox sağ ol. Allah sizi həmiş ucu eləsin, balam. Sağ ol, can. Zəhmətkeş ulduzlara baxırsınız. Bəli, bəli. Elə gözəl, elə gözəl. Çox gözəl, çox gözəl bir yerdir, çox gözəl. Xoşuna gəlin. Elə, valla. Bugünkü qonaqlarımızla bir yerdə Ağdaşa gəlmişim. Aşıq Mübariz və gözəl İlahə xanım, xanəndəmiz. Baba, ürəyinə nə keçir oxusunlar sizin üçün? Sağ olun, valla sağ olun. Bir də Haşan sizin üçün gəlib müğəllə qalıb qarşınızda oxuyacaqlar. Sağ olun. Dən keçir nəsə gəlmək. Sağ olun, nə sincidim, narahat eləyim, sağ olun. Yo, nə narahat, ay baba, ölürlər oxumaq üçün. Adoslar Ağdaşa yetişən kimi, mənlən gözəl yurda salam söyləyin, mənlən gözəl yurda salam söyləyin. Sağ olun, sağ olun. Yorulsa dincəlin Ağdaş yolunda. Diləyə qurban, sağ olun. Yorulsa dincəlin Ağdaş yolunda. Mənlən siz Ağdaşa salam söyləyin. Sağ olun, sağ olun. Mənlən siz Ağdaşa salam söyləyin. Sağ ol. Nənəmiz var? Var, bəli, var. Haradadır? Evdə. Neynir? O lap belə beli əylib. Ay, niyə pükmüsən qızım belini? Ha? Niyə pükmüsən? Mən pükməmişəm ki, ay qızım. Bu həyatı özünüz məndən yaxşı bilir. Yaxşı baxmamızam. Kimə nə qismətdir həyatda, onu görməlidir. Neçə il evlisən, baba? Ha? Neçə il? Nənə maşallah, sizə yaxşı baxam. 64 ildir biz həyatçıyız. Sən məncə, neçə yaşın var? 90-ı axlayır. Maşallah, nənəmizin adı nədir? Güləndam. Salam göndər. Ələskərin yoldaşı Güləndam. Ələskərin yoldaşı Güləndam. Salam göndər oradan. Buradan salam göndər. Salam göndərəm, Güləndam sənə. Yaxşı eşit, gör, bil. Səni çox istəyirəm. Səni çox-çox istəyirəm. Çox-çox.
alkışlar gelsin Gülhanlarla Allah. Allah ömür versin baba, çok sağ ol. Çok sağ ol can. Baba bizim sponsorumuz Final Bismet'ten. Baba bu çayı apar. Ver nenemiz keşe sen için demlesin. Sağ olun. Yaxşı demlesin. Çok, çok sağ olun. Keşe içti çayını iç. Çok sağ olun. Mən elə bilə şey göstereyim. Baxım gömle baba torbanda ne var? Vallahi sende? Şeydir, senetler. Ha. Kızım. Uy, çok. Senetlerdir baba. Ay baba senetler niye kara torbaya koymuşsun? Ha. Ne varım da indi. Onu parmağıma keçirip aparabilirim. Yoksa açık öyle şey yaparım bana. Baba. Can. Sen neneni kaçırttın yoksa? Yok vallahi hiçbirimizi kaçırttık. Niye ye baba? Bak, niye? Bak eğer imkanınız olsa gidip öyde mensiz onu dindirəsi olsa. İcazı verersen. O diyecekti ki. Xəlilsiz mənim bir günüm olmasın. Amin. Mən adım Xəlil. Mən adım Xəlil. Deyək ki, sağ olun, çox sağ olun. Əziz tamaşaçılarımız, Ağdaş şəhərini gəzməyə davam edirik. Heydər Əliyev Parkı ilə üzbəüz mədəniyyət evi var burada, düz mərkəzdədir və bugün burada qismətimizdən kitab bayramıdır. İstəyirəm orada içəridə tədbirdə gedə bir baxaq görə ümumiyyətlə. Hə, təbrik eləyək də, biz də biz təbrik eləyək. Adın nədir? Emin. Necədir? Ağır daşda yerdə səni qaldırırlar bala. Neçə yaşın var? 5. 5 nə edirsən sən? Kartaya getmək üçün. Ha? Kartaya getmək üçün. Kartaya gəlirsən, gəl bura. Ay, gəl döymə. Gəl güləşək. Döyə bilərsən məni? Xeyr. Niyə? Böyüyəm ona görə. Yox. Adam böyüklərin sözünə qulaq açar. Ay, Allahdan böyülə sözünə qulaq açar. O şeyinə qurban. Sən kimsin? Ay Allah, qaşa gözə, tıxtıq xanım, adın nədir? Ləman. Ləman, sən neçə yaşın var? 7. Sən rəqs eləyəcəksən? Bəli. Nəsə rəqsi? Nəzdinka rəqsi. Nəzdinka, canı. Gəl bura, a, qoca nənə gördük burada, zəhmətkeş ulduzların qoca nənəsini. Sən adın nədir, ay nənə? Eşkin. Eşkin, sən dişlərin anı, ay nənə. Məktəbə girsin, tökülün dişlərinə. Sizin neçə yaşınız var, ay nənə? 10. 10? 100 yaşı var nənəmizin. Ən yaşlı kənd sakinidir. Ay nənə, zəhmətkeş ulduzlara baxırsınız uşaqlı ümumiyyətlə. Xoşunuza gəlir. Bax, bugün Ağdaşa gəlmişdi. Salam eləkim, necəsiniz? Bugün gəlmişdi, eşitdi sizə burada konsert və bayramınızı təbrik edirəm. Kitab oxumaq lazımdır. Lazımdır. Əzizim, dinən görüm, sən səhnəcə oynayacaqsan. Böyənə nə çox olmaq istəyirsən? Polis. Polis? İndi niyə artist edirsən, bala? Bacı, sən doğrudan qızsa, qadın ol. Oğlansan, bir ləman deyirsən. Bu kişi də ölüb getməyə vaxt tapdı. Məni yedi, Azrinin yanında qoyub getdi. A kişi, səni görbəcər alasan. Salam, hər vaxtınız xeyir olsun. Sizi kitab bayramı münasibətilə təbrik edirəm. Zəhmətkeş Ulduza Space kanalı bugün Ağdaşdaydı. Keçirdi, gördü kitab bayramını. Hamınızı salamlayıram. Həmişə bax belə xoş günlərdə görüşək. Və bugün bizim zəhmətkeş ulduzlarımız bizi iləndi. Onlarsız günümüz olmasın. Gözəl xanəndəmiz İlahi xanım İbadova. Salam eləkim İlahi, necəsiz? İfa eləsin sizin için. Deyə harada konsert orada biz. Buyurun İlahi, söz sizdə ikinci qonağımıza sürprizdir. Birazdan görəcəksiniz. Dəvət eləyim. Onda alqışlarınızla Aşıq Mübariz. Hoş geldin. Bayramınız mübarək olsun. Sizə belə bayramlarınız var. Hərinizi salamlayıram. Əl çalan əlləriniz var olsun. Var olasın. Və Ağdaşın şərəfinə də bir alqışlar gəlsin. Eşq olsun bu torbağa. Sure.
gəzintimiz davam eləyir və burada bizim Ağdaşın ən balaca, ən sənətkarı, ən az yaşlı skripkaçısı var. Necə, adı nədir? Bali. Hə? Bali. Bali, ay Allah, skrip, sənə mikrofonu qoşmaq lazımdır skripkan kimi. Bali, neçə yaşın var? 6. 6, neçə yaşından geçsin skripkaya? 4. Ay Allah, getmir. Özü öyrənib. Allah saxlasın. Neyi fayda bilərsən bizim üçün? Mən deyişdim ki, sən burada toylara gedirsən. Hə? Hara gedirsən toylara? Hər yerə. Hər yerə, məsələn? Gəncəyə, Niyəsəvrə. Sənə və məni bax, toy tuturmuş, hə? Neçəyə gedirsən toya? Bakıya toya gəlmişsən. Atam danışır da. Hə? Atam danışır, neçəyə gedir toya? Hoppa, qam-qamsan, 150 manat mübarək. Maşallah, bu indidən 150-dən başlayırsa, gör maşallah, gələcək. Uşaq 6 yaşında 150 manat toya gəlirsə, gör uşağa gələcək, maşallah, maşallah. İfa ilə görə nə ifa eləyirsən sən? Nəzər al ki, bu elektro skripkatda. İlk növbədə mən sizi təbrik edirəm ki, belə evladınız var, Allah pis gözdən saxlasın. Bu istedad bu uşaqda hardan? Bizim ümumiyyətcə musiqiçi aləti, mən özüm qarmonçalanam. Ancaq bu uşağa internetdən bütün Azərbaycanın görkəmli musiqiçilərin zapsını çıxartmışıq onunla. Sizi istəyib skripka, yoxsa siz deyimiz bana get skripka? Yox, bütün bu musiqi alətlərin öhdəsindən gəldi bu. Hamısını çaldı, durdu. Ondan sonra bunu aldı. Başqa nə də ifa elə bilir? Hamısında. Sintizator, qarmon. Bizim sponsoru Kərə Ləzzətli möcüzə duru yağıdır. Əz xanımlarımız, artıq isti yay günləri gəldi və isti yay günlərində, qızartmalarda, müxtəlif salatlarda Kərə Ləzzətli möcüzə duru yağlarının xüsusi yeri var. Çünki Kərə Ləzzətli möcüzə duru yağı 100% bitki yağlarından alınır, çox tatlı və çox ləzzətlidir. Kərə Ləzzətli möcüzə duru yağının iki növü var. Qarğıdalı yağı və günəbaxan yağı. Əgər siz də xörəklərinizi möcüzə qatmaq istəyirsinizsə, o zaman yalnız və yalnız bizim kimi Kərə Ləzzətli möcüzə duru yağlarını istifadə edin. Təşəkkür edirik sponsorumuza. İndi isə mən sizə tatlı, ləzzətli, tayı bərabəri olmayan, belə can dərmanı olan Velişimizin sponsoru Şəffaf Broilerdən danışmaq istəyirəm. Mikro-makro elementlərlə, vitaminlərlə, amin turşuları ilə zəngin olan Şəffaf Broiler toyuqları dietik ət hesab olunur. Halallıqla kəsilən Şəffaf Broiler quşları ağ ət növünə aiddir. Onların ürək damar, qaraciyər, böyrək, şəkərli diabet xəstəliklərinin tez sağalmasında xeyri çoxdur. Ümumiyyətlə şəffaf toyuğunu yeyən insanlar uzun ömürlü olurlar. Niyə? Çünki bu ət demək olar ki, xolesterinsizdir. Şəffaf Broiler toyuqları halallıqla, bismillahla kəsilir və tam gigiyenik şəkildə qablaşdırılaraq mağazalara çatdırılır. Şəffaf Broiler toyuqlarının 25-dən çox növü var. Bud, bud dibi, qaraciyər, bətənək, qanad, döş əti, amma bu da son deyil, çünki Şəffaf Broiler toyuqlarının iki yeni çeşidi var artıq. Şəffaf Broiler toyuqlarının halallıqla, bismillahla kəsilmiş, dondurulmamış təzə toyuğu və diqqət, diqqət, əziz xanımlarımız, Azərbaycanda ilk dəfə hazır çəkilmiş toyuq əti yalnız və yalnız Şəffaf Broilerdən. Şəffaf Broiler süfrəniz şəffalı olsun. Təşəkkür edirik sponsorumuza. Velişimizin təşkilatı dəstəyi Ömür Klinikasıdır. Ömür Klinikasında UZİ mərkəzi fəaliyyət göstərir. Qaraciyər, öd, böyrək, mədaltı vəzi və zobu müayinəsi burada peşəkar mütəxəssislər tərəfindən aparılır. Müalicə isə diaqnoz dəqiqləşdirdikdən sonra 100 illərin sınağından çıxmış təbii metodlarla, yəni zəli, azonoterapiya, balla masajı, iynə batırma və s. vasitələrlə həyata keçirilir. Ürəyinizdə ağrı, sıxıntı varsa, ürək döyünmə, təngi nəfəsliyi, boğulma sinarhat edirsə, yenə də inamla Ömür Klinikasına UZİ mərkəzində müraciət edə bilərsiniz. Burada rəngli Doppler ekokardiografiya vasitəsilə ürəyin bütün patologiyalarının erkən diaqnostikası mümkündür. Son vaxtlar geniş yayılan
problemlərdən biri də aşağı ətraflarda genişlənmiş venaların və tromların olmasıdır. Ömür klinikasında arteriya və venaların müayinə və müalicəsi damar cərrahı tərəfindən həyata keçirilir. Doppler müayinəsi əsasında pasiyentə təbii üsullarla kompleks müalicə ilə yanaşı müasir lazer aparatı ilə də genişlənmiş damarları yox edilməsi təyin olunur. Bu zaman nəinki xırda kapilyarlar, hətta orta ölçülü genişlənmiş damarları da müalicə etmək mümkündür. Zəli terapiyası aşağı ətraflarda olan qan dövranı çaşınmazlığını aradan qaldırır. Limfodrenaj və azon torbaları ayaqlarda keyləşmənin qarşısına alaraq qan dövranını yaxşılaşdırır. Ömür klinikasında transkranial Doppler vasitəsi ilə beyin qan dövranı çaşmamazlığını erkən diaqnostikası da həyata keçirilir. Xüsusilə baş ağrıları, baş gicəlləmələr, əl və ayaqda keyləşmələr olduqda mütləq və mütləq bu müayinədən keçmək lazımdır. Əlaqə nömrələrini aşağıdan görürsünüz. Təşəkkür edirik bizim təşkilat dəstəyimiz olan Ömür klinikasına. Budur əziz tamaşaçılarımız, gəlib çatdı Ağdaşın yuxarı Nemətabad kəndinə. Qonaqlarımızın yanımızdadır, gördünüz kimi. Necədir vəziyyət? Köməyə çağırırdı. Yaxşıdır. Elə deyəmsən ki, özü bu saat kömək lazım olacaq. Narahat olmaya, vəziyyətin pis olsa Ömür klinikası var. Yəqin xilas eləyəcək sizi. Sizdə nə var, nə yox? Çox gözəl. Bir dəfə bununla mən ələti orada çəniz adı söhtüm, dağıtdım, çəki düzəldirdim. İndiyə kimdə çən düzəlmir, indiyə kimdə orası gəlmir. İndiyə nəzəndə bəlkə də su gəlmir o çənə, bir dəfə nə şikəs diləmişəm. İndi görək Ağdaşın kəndində Allah qoysa. Yaxşı adı. Əsəm aşaçılar, əgər siz daim baxırsınızsa, sizcə biz bu qapını niyə seçdik? Çünki burada qırmızı kazınka var. Çox sevirəm də. Mənim üçün əsas işarə, bax, bütün qapılara baxasınız, heç yəndə yoxdur. Toy olmamış gəlmişik ki, biz burada əyləşik düzəldik. Bəlkə toy olur da burada, gəngi toy olub yəqin ki, rəngi solub onu. Hər nəzə şikəst eləyək. Toy oldu, olmadı, axırda olsa biz burada toy eləyirik. İlanə sökəcəyim, mən yığacam. Nə, keçək çəri. Görə bugün biz iki kim gözləyir, nə gözləyir? Allah, nə tərcəm demeyin də, Allah. Qapı döyüdü, nə olar ki, dəmir qapıdır da. Uuu, kişi olan zəhmə bax. Ay ev yiyəsi. Arvad gəlir. Kimsiz zəhimlidir ya. Arvadın qanında böyük. Kimsiz zəhimlidir ya. Arvadın dilini arvad bilər. Yaxınlaşın, görün nə deyirlər. Ayıb qardaş, bizə qapasan yoxdur. Bəkə bir işıq bildi. Allah, hey. Salam eləkim, ay nənə. Necəsiz, nənə? Nənə, Space kanalı Zəhmətkeş Ulduzlar Bakıdan gəlmişik, sizin bir günü zəhmətinizi çəkmək olar. Olar. Nənə, hər şey var burada. Olar. Nənə, çəniniz var həyətdə. Çən var həyətdə. Çən nəyə? Çən, yekə çən. Su çəni var. Yanlış kəs eləməyə gəlmişəm. Var, var. Elə mi, Allah kəsə? İşləyir nənə. Var, işləyir. Axşamı işləməyəcək, mübariz bura. Olar gecək. Olar. Mən özüm qonaq qarşılayanam. Allah kömək. Allah kömək olsun. Günlər ananı. Həmsin mən qonaq eləyənəm. Nənə, sən üç fırələr açarı. Nənə, deyirəm ki... Sən söhbətin elə. İdarəyə millət gəlib. Sana mən qulaq asın. İdarəyə. Gələn oldu, həmsin mənə qonaq gəlibdir. Mən çörək verən olmuşam. Ay nənə, deyirəm ki, Bakı neçə kilometr idi? Bakı... 300-ə yaxın var. 300-ə yaxın, bir 100 kilometr dağdaşda gəzmişik. Suna yanırıq. Ay nənə, bugün söz verirsə, nənə, ölüm ayaqlandı, ola, bıraq da içəri, qurba olum nənə. Bıraq içəri, gedib bir günü zəhməti çəkək. Yaranan ölkəni bıraxıram. Gələn hamısını bıraxıram. Burada bir nəfər də var, gəl səndən tanış edin. Gəl, gəl, ilahək, ilahək. Ay nənə, qurba olum, gəl içəri, gəl. Əziz tamaşaçılarımız, zəhmətkeş ulduzlarımız öz dava paltarlarının qeynənə qədər, yəni əyənlərini dəyişənə qədər ənnəyə sadiq qalaraq məsələn bizim bu gözəl Nur Uzun nənəmizlə daha yaxında tanış olaq. Nənə? Can. Can sənə qurban nənə. Adın nədir, ay nənə? Qurban. Alma. Alma nənə? Bəli. Vay! O adı kim qoyubsə, ay nənə? Babam qoyubdur. Niyə? Yeməli alma olmuşam da. Ay, ala, yəqin anında onda belə yumru, ağapaq, yanaqlar qıpqırmızı quba almasını oxşamışsınız. Deyib ki, elə alma qoymadını. Nənə, neçə yaşın var, qurban sən? Yaşım çoxdur, azını deyəcəm. Ha, deyək. Aha, deyək, yaşım çoxdur, azını deyəcəm. 1.85-ə, məsələ, yaş deyəcəm sizə, yaşım çoxdur. Bəs, niyə azaldırsan? Azaldıram da. Mən, deməli, görən vaxtı dünyada, şəhərdə heç nə yox idi. Heç kəl arabasından savayı, piyada yolumuzdan savayı, heç kəs yox idi. Hamısı keçmişdə, hamı müxaribədə olubdur. Mən o vaxtın adamıyam, uşağıyam.
Allah ömür versin. Nənə, bəs babanı? Baba bu bir aydan sonra 9 ildir rəhmətə gedib. Allah rəhmət etsin. Kişiyə niyə yaxşı baxmamısan? Yaxşı adamın biri olubdu. Sakit adamda biri olubdu. Xoşbaxt olmuşsan onunla? Bəli, olmuşam da zəhmət keş olmuşam. Nə içdim, et, özüm işləmişəm. Aa, nənə, bax mənim kimi, bax mən nənə hələyəm. Can. Bax mənə içdimi özüm görəcəm. Özüm görəm, o əyri durub orada. Onu düzəltmək lazımdır. Nənə, sən rəhmətli babanı çox sevirdin. Mən bura indi bu kəndə gəzməyə gəlmişdim. Allah yazdı, gəldim. Aha, indi onu birazdan danışacaq ki, nənə 16 yaşında bu kəndə gəzməyə gəlmişdi. Axırı nə oldu? Aynen, çox maraqlıdır. Annem gəldi, bəyəndi. Danışma, hələ danışma, hələ danışma, hələ saxla. Onu birazdan daha ətraflı danışacaq. Hələli isə elimizin adəti var nənə. Qonaq gələndə əli boş gəlməz də. Biz də el adətimizə sadiq qalaraq bizim dəyərli sponsorlarımızın hədiyələri ilə gəlmişik. Əsr kərə ləzzətli, möcüzə duru yağları. Qarğıdalı növü də var, günəbaxan yağı da var. Çox tatlı və çox ləzzətlidir. Artıq yaydı, istilərdi və kərə ləzzətli möcüzə yağları ilə çox tatlı ləzzətli qızartmalar olur. Üstəlik də salatları onun qatında çox tatlı. Bundan başqa super sun yağları çox tatlı və çox ləzzətli və təbii ki. Nənə, birazdan sən bizə aş öyrədəcəksən, ağdaş aşı. Düzdür? Bəli. Ən dadlı aş bilsən hansı düydən olur? Sultan basmati düyləri var. Hə. Həm artımlı, həm ətirli, çox dadlı və çox ləzzətli. Bəli. Evdə hansı duzdan istifadə edirsən? Hökumətdən satılır bundan. Hansı nədir bundan? Kristal duz? Cürbəcür hası başqadır. Nənə, ən ləzzətlisi yodlaşdırılmış duzdur. Azər duz. Sağlamlığa da xeyri var. Bundan başqa. Daha satılır bundan arıq. Azər duz mütləq alın. Çünki elə bölgələr var ki, orada yod azlığı var və ona görə də insanların çoxunda el arasında zub xəstəliyi kimi yayılmış ur xəstəliyi var. Ondan başqa dişlərə sarıltı olur. Hamısı yod çaşınmamazlığındandır. Yalnız və yalnız xörəklərinizdə, süfrələrinizdə azər duzdan yodlaşdırılmış azər duzdan istifadə edin və bununla da orqanizminizdə çatmayan o yodu bərpa eləyin. Çay sevirsən, nənə? Bəli. Ən dadlı və ən ləzzətli, nənə. Final çayları. Hər zövqə və ağız dadına uyğun final çayları. Bax, final çayını, babada sən çayını görmüşdün, nənə. Alıb işlətmişik məclisimizdə. Çox ləzzətlidir, 9 qramlıqdır. Diqqət, diqqət, əziz tamaşaçılarımız. Final çaylarından may ayının 31-nə qədər kampaniya. İstənilən növünü, istənilən çəkisində final çayı alırsınız. Ümumi çəkisi, amma 1 kilo olmaq şərti ilə. Alırsınız, istifadə edirsiniz və qablarını saxlayırsınız. Həmin o 1 kiloluq topladığınız 1 kiloluq final çaylarının qablarını gətirib təhvil edirsiniz dükana. Dərhal hədiyə verəcəklər. Hədiyələr də nədir? Azər şəkərdən 500 qramlıq kəllə qənd və yaxud da ki, Richmond-dan 800 qramlıq şəkər tozu. Həm içirsə ağzında da gəlir, üstlə də hədiyənizdə alırsınız. Evdə həmişə çay da lazım olur, qənd də lazım olur, şəkər tozu da lazım olur. Bu da son deyil. Şəffaf roller. Süfrəniz şəffaflı olsun. Şəffaf rollerin 25-dən çox növ var. Əziz xanımlarımız, şəffaf roller hər zaman bizi düşünür. Hər çeşidi var. Baxın. Belə toyuqları var. Dondurulmamış, təzə kəsilmiş, halallıqla kəsilmiş, similarla kəsilmiş, tam giginik şəraitdə qablaşdırılmış belə toyuqları var. Açıq toyuqları var. Bundan başqa ayrıca döş ətləri, ayrıca bud, bud dibi, pətəni, qanat, qaraciyər. Amma bu da son deyil. Çünki, baxın, biz iş adamıyıq da hamımız. İşdən gəlirik, bir də görsən ki, uşaqla kotlet istəyir. Və ya da yoldaşınız ki, mən lülə istəyirəm, məsəl üçün. Ayalı bu toyuğu götür, ya hazır döş ətinə, ya ayrıca belə sümükdən ayır toyuğu. Bunu doğra, ət maşını keçirt, sorum kotlet elə. Artıq şəffaf rolu bizi düşünüb, buna da ehtiyac yoxdur. Hazır çəkilmiş toyuq ətləri. Keçən və biz tovuzda xıngal elədik və üstünə həmən bu çəkilmiş toyuq ətini çəkdik, qoyduq. Hamının xoşuna gəldi, doğrudan da çox tatlı və çox ləzzətlidir. Heç demirəm, ən azı bircə dəfə alın və yoxlayın. Dadına baxın, əminəm ki, bundan əl çəkməyəcəksiniz. Və salam, amma bu da son deyil. Çünki bizim təşkilatı dəstəyimiz var. Ömür klinikası. Nənə, olmasın azar. Allah sizə cansağlığı versin. Amma insan ildə bir dəfə tam müayinələrdən keçməlidir. Düzdür. Bizim təşkilatı dəstəyimiz olan ömür klinikasına. Bax, bu kuponu verirəm sizə. Burada bir dənə pulsuz müayinədir. Qalanlar nasıl isə güzəştlər eləyəcəklər. Çox yüksək peşəkarcasına çalışan həkimlərdir, Gülərüz personaldır. Gülnarə xanım Sultan qızı da buradan çoxlu salamlarımızı göndəririk. Gedin,
Allah ömrünüzü uzun eləsin. Bu da sizin. Vəssalam. Əziz tamaşaçılarımız, vaxtımız çox azdır, işimiz çox-çox-çoxdur. Hələ axşam da vur çatasın, çal oynasın olacaq. Vəssalam, çox maraqlı, gözünüz bizdə olsun, biz başladıq. Beləliklə başlayırıq. Artıq ilk dəfə deyil, siz bilirsiniz, nə eləmək lazımdır. O sənin, bu mənim, bu da onun. Maşını kim yaxşı sürür? Söz vermişik, bu bağı təmizləməliyik. Hə? Sonra getdik. Günahı tozu dumana qatmışdır. Dəyərli, mənim sağ əlim olan zəhmətkeş ulduzlarım. Sağ olar. Otu pişdi, yığdı. Yığdı. Burada xiyar əkiblər. Hə, burada xiyar əkiblər. Özümüz günah. Burada pomidor əkiblər. Şəhərdən qonaq gətirmiş, ekskursiya göstəririk. Sağ tərəfdə pomidorlar, xiyarlar, sol tərəfdə pomidorlar əkilibdir. Aha. Mövcuddur və onların diblərini. Və onların diblərini başından vurmaq lazımdır. Yox. Yəni mən də deməyim oydu ki, ev yəsikəsində günahımızdır. Yox. Bunu birini ziyan vurarsa, bax, bunu özünüzü döyəcəm. Uydu, yılan, Şəhərdən başını da belə sürürsən, mübariz. Dala dala. Həsən başaçılar, Bakıda, şəhərdə harada görsəz ki, arxa-arxaya maşın gedir mərkəzi küçələrdə birinki mübarizdir. İndi bunu çəmi ilə keçmək lazım idi da. Bəli, yox, halal olsun, yox, yox, bacarırsa. Bir dənə ot yerə düşmədi. Çağır gəl. Can! Gəl, xahiş edib gəlin. Kəlçə. Kəlçə deyil o. Kəlçə nədir? Uy, camışın balasına. Bəsdir, camış yoxdur, camış. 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 Onun balasına kəlçə deyirlər. Həqiqətən. Sağ qorxuna, gəl. Çiğ, gəl. Gəlir. Belə, demək ki, işlərimizin bir çox hissəsini bitirmişik. Hal-hazırda yanımızda nənəmizin, Alman nənəmizin qızı. Xala adı nədir? Sürmayı. Sürmayə, nə gözəl adlarınız var, Sürmayə, Alman nənə. Sürmayə xanım, nənədə xahiş edəm ki, bizə ağdaş plovunu hazırlamağı öyrətsin. De, yox, balım, mən artıq pişirmirəm. Mən pişirsəm, gəlinlərim çeyirlər, ayaqları yer tutar, bundan sonra mənə pişirdirərlər. Mən evdə deyirəm ki, əlim ayağı beşdə iş tutmur ki, gəlinlər işlətsin, siyasətə bağlı arvatda. Ona görə sizi verdi qabağa ki, siz öyrədəsiniz bizə. Bunun üçün bizə nə lazım olacaq? Təbii ki, şəffaf broiler toyuqları halallıqla kəsilmiş. Biz bugün bax belə dondurulmamış, tam qiqinin şəraitdə halallıqla, bismillahla kəsilmiş şəffaf toyuğunu istifadə edəcəyik. Xurma, kişmiş, soğan, təbii ki, xoraya ləzzət qatan yağdır, bu süpürsün yağdır və kərə ləzzətli möcüzə yağı da qoymuşuq, amma ona bugün istifadə eləməyəcəyik. Sonra yodlaşdırılmış azər duz və təbii ki, sultan basmati düyləri. Sultan basması düyləri çox bərəkətlidir, çox artımlı və çox ətirli, çox tatlı və çox ləzzətlidir. Həmişə demişəm, deyirəm, deyəcəm. Təzə ailə qurmuş gəlinlərimiz, cavan qızlarımız, üzünüz ağ olmaq istəyirsinizsə olsun, o zaman yalnız və yalnız sultan basması düyləri istifadə edin. Yoldaşınız işdən evə gələndə,
dənədən beşə ətirli aşı gətirin qoyun süfrəyə. Deyin ki, bax, mən bunu da bacaram. Qarşımdan aslanıb yenə gülürsən. Bilsən gülüşlərin nəyə bənzəyir. Mən desəm... Bastırma üçün bizə nə lazımdır? Məli, biz toyuğu doğrayırıq. Sonra soğanla qəşək. Ovuşdur. İndi soğanı sən hələlik doğra. Biz toyuğu aparıb yub gətirəcəyik. Sonra qəşək. Duz, istiyot, soğanla qəşək bu toyuğu ovuşdururuq. Ondan sonra ayrıca kişmiş qovururuq, hə? Bir də ayrıca xurmanı qovururuq. Bunu döşəyəcək altına. Nə qədər yaraşır insana gülmək. Yazıq o şəxsə ki, qara qabaqdır. Nə qədər yaraşır insana gülmək. Bəsən, bu da belə bastırmada qalır, gözləyirik. Düyümüz biraz alaçı olanda qəşən qazanın dibinə supersun yağını əridib qoyuruq. Ondan sonra bir barmaq qalınlığında düyü tökürük. Düyüdən sonra həmən bu toyuğu qoyacaq. Üstünə yenə düyü, sarı kök, yağ və qoyacaq dəmə neçə dəqiqə? Bir saat kimi, yarım saat kimi. Vanda bir 40 ya, bir saat, 40 dəqiqə ya, bir saat. Qalmalıdır. Deməli, belə əsli maşaçlarımız. Sultan basmaçilərinə qəşən istatdıq, Azəri duzdan qəşən duzlu su elədik, istatdıq, sonra qəşən bunu pişirdik, amma çox pişirməmişik, belə biraz diri qalıb, çünki onu biraz da düz bir saat dəmdə saxlayacaq. Bundan başqa da şəffaf broiler toyuğunu qəşən doğradıq, yuduq, duzladıq, istiyotladıq, soğanla qəşən ovduq, sarı kök də vurduq, bu da bastırma kimi qaldı burada. Və əlavə də burada qatıq və bir dənə yumurtalıq. İki dənə yumurta. Qatıq nə qədər? 2-3 qaşıq. 2-3 qaşıq qatıq, 2 dənə yumurta. Qəşən onu qarışdırırıq, xala sonra neynirik. Deməli, supersun yağını biraz qazan dibinə əlavə edirik. Hala. Üstünü alalım. Deyəcəm ki, düyü una qarışmasın. Niyə hala? Yaxşı çıxsın da. Aa, bunu birinci bədə görəm. Kişmişlə kurmanı da əstəmaşaçılarımız. Super su yağında qəşən qovuracaq. Süfrəyə də onu aşı gətirəndə onun üstündə bir qəşən bəzək kimi quracaq, düzəcək. Və salam, gedək bunu qoyaq ocağa. Mənim ən sevdiyim çaydır. Üstündə bax, belə gəmi şəkli də var. Çox ətirli, çox tatlı və çox ləzzətlidir. Nənənin kürfəti yekət deyənəm. Maşallah, çox böyük kürfəti var. Allah daha da çox öləsə inşallah. Ona görə mən bu günləri 450 qramlığını gətirmişəm və yekət dəmcanı ki gətirmişəm. Əziyyət deyilsə sənə. Əziz tamaşaçılarımız, Ağdaşın yuxarı Nemətabad kəndindəyik. Ay qızlar, qəşən qızlar yığışıb ətrafıma. Salamlayıram hamınızı. Alma nənə, can. Tanış elə canım bir bala. Bu gözəl qızlar kimdir? Anam qurban. Aç da burada, can. Canına qurban olun. Bu baldızımdır. Aha! Bu el kimdir? Aha. Gəlin gətirmişəm. O qızımdır. Maşallah. Atladın. Bu həm elkindir, həm qudamdır. Allah həmişə mehriban eləsin. Bunu da, o da baldızımdır. O iki tərəfdə, bir baldızın sağında, bir baldızın solunda sağlayın. Bu gözəl xanımdır. O da mənim balaca qızımdır. Ay Allah, Allah xoşbəxt olsun. Bu da bizim son beşiyimizdir. Son beşik olduğuna görə də güc evin kiçiyinə düşür. Ona görə də sən neynirsən? Can, qurban olaram, ay nənə sənə. Can. Nənə, bu alətin adı nədir? Kirkirə. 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 Bir cəfədə görəm anı. Bizim dilimizdə kirkirə. Kirkirə. Bu cücə üçün buğdadır. Bəli. Nənə,
Bax, baldızın yanında. Çünki eltimi mən özüm gəlin gətirmişəm. Özüm bəyənmişsən qızı. Hansı qızı? Eltini özüm bəyənib gətirmişəm. Xeyr, bəyənirdilər. Mən də getmişəm. Elçaşını özüm pişirmişəm. Ha, yaxşı. Ha. İntası bəyənən bəyənirdi. Bəyənən bəyənirdi. Bəyənir. Baldızlar nətərdi, ay nənə? Yola getmişsən. Mən özüm baxmışam, gəl körpə vaxtı. Ay, Allah. Ha, özüm gətirmişəm. Özünüz əllərinizi böyütmüsən. İncitməyiblər sizi. Xeyr. İkisi də gəlib günortu üstü, onların da vardı külfəti, öyü uşaqları. Onlar yatır kimirənələrdi, mənim yatmamı Allah görmürdü. Bak, gələ. Çox dünürkər olmuşam. Bak, bunu eşitmək istəyirdim. Deyir, mən gəlib işləyərdim, gəlib gördüm, bunlar çiğin üstə yatırlar. Bunlar yatardı, mən işləyərdim. Zəhər bilirlər. Mən dayanan yatan döyürüm. Qanıqdır bən sizə. Qanıqdır bən. O düz deyir, çox zəhmətkeş qadındır, çox. Qoyunu da özüm eləmişəm. Can. Özüm götürüb aparıb, özüm gətirmişəm. Ver, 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 amma bax da ver, oh, gəlin gəlməmişəm, ha. Məni götürüb qaçıdı. Mən aparmışam. Bu! Sən qızla qaçırdın, sən nənə? Özə yoldaşımın da xəbəri olmuyordu. Bu! Qaynımı da yondur, götürüb aparıb, şəkə qoyub gəlmişəm, onu helə gəlin gətirmişəm. İndi qaynınız istəyirdi qızı. Bəli. Bəs nəyə görə qeyb adət ənənə ilə? Yox idi də, kəsuflıq idi. Çox kəsuflıq idi. Ayxala, hara götürüb qaçırdı, özünə deyərdin, böyrünə çüb gələrdi də. Şəkiyə. Orada öyüm vardı, burada qalxoz bağı vardı. Buradan götürüb dəhrəni bura qoyub, dəri ilə, təpə ilə getdim. Xanavada çıxdım, apardım Şəkiyə, lələmin dostu evi vardı. Ora qoyub gəldim, getdim, özüm də gətdim. Bəs qoxmamışdı, 16 yaşında. Qoydular qapağında sən qaçırdın. Atam da vardı, asıb kəsən, anam da vardı, qardaşlarım da vardı, 5 dənə. Qorxub eləmədim, nəməyə qorxuram, götdü, getdi də. Dedi, səkə yağma gedin. Ha, düşdüm, onların yanına çıxdım, getdim. Özdə, buradan piyada Xanabat yolundan Şəki yoluna çıxdım. Ay Allah! Piyada. Kanal beli. Ay Allah, ha. Nə həşirindir, ay xanalı, vacir. Yaxında ev yox idi. Kişi nəşirin imiş, ha. O, bax demək, o, mənim başıma doğaq salmıydı. Düz piyada apardı məni. Söz söhbət olub ikinizin arasında. Ananla balanın arasında söz söhbət olur. Bu ayrı şeydir. Bəli. Amma mən onu ana bilmişəm. Ana bilmişsən. Hə, elti bilməmişəm. Küsəndən sonra kim birinci addım elib barışmağa? Mən. Kiçik olduğunu da görürüm. Mən kiçik olduğum həmişə onun üstünə gəlmişəm. Sən kinin küdürəti yoxsa o? Hə. Çünki mən balacayam, o məni gəlin gətirdi, mən onun əlində gəlin olmuşam. Ona görə mehribansız olub, çünki böyük kiçik olub evin içində. Hə, böyük kiçiyimiz olubdur. Gəlib barışanda nə demirsən? Gəlib barışmışam, bayramlaşmışam, bəs salam, çıxıb getmişəm, hərəm gəlmişəm məhləsinə gənə. Məhləsinə deyil, o qədər də. Birdən indi bunun təvi nəzikdir, küsür. Mən, təvi nəzikdir. Təvi nəzikdir, küsür. Mən küsəndə öləm amma adamdan. Amma o özü 10 dənə öylə də baxıb böyüdübdür. 10 dənə, Allah sağ eləsin. Özü də zəhmətkeş anadır. Çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç istin üfləyə, üfləyə, süfrəmizə çay gəlsin çay. Çayın dadı gözəl, özü adı gözəl. Elçə gələndə qapına, ona şirin çay verir. Yansan sevgi... Canı, ay mübariz, əlin qolun var olsun. Sən təsəvvüsü, biz necə o çayı gözləyirik. Havalar islənib, insan sudan doymur. Xanabat kəndinə eşq olsun. Eşq olsun. Sağ olun, ağam. Ay, mübariz. Ay, qızlar, bəlkə siz biləsiniz, bu Nemətabad kəndinin adının mənası nədir? Cənnətabad. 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 Ay, yeni cənnətdə ona görə. Mübarizəm də olsun, final çaylarından verəcəm bir konuşma. Qoşub hüsnünə Bahar günlərindən tazə kəndimi Güllü yaylaqların meyvə bağların Güllü yaylaqların meyvə bağların Gəlməsin ey zaman gözəl kəndimi
Gəlməsin ey zaman gözə kəndimiz, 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 kəndimiz. Gəlməsin ey zaman gözə kəndimiz. Gəlməsin gözə kəndimiz. Əziz tamaşaçılarımız, biz burada gözəl xanımlarımızla Aşıq Mübarizə final çayına içək, kölgədə oturub biraz istirahat eləyək, yeriniz məlum. Siz də çox qısa reklamlara baxın. Çünki reklamlardan sonra möhtəşəm olacaq. Gözünüz bizdə olsun. Verilişimizin sponsoru Kərə Ləzzətli Möcüzə Duru Yağıdır. Əz xanımlarımız, artıq isti yay günləri gəldi və isti yay günlərində qızartmalarda, müxtəlif salatlarda Kərə Ləzzətli Möcüzə Duru Yağlarının xüsusi yeri var. Çünki Kərə Ləzzətli Möcüzə Duru Yağı 100% bitki yağlarından alınır, çox tatlı və çox ləzzətlidir. Kərə Ləzzətli Möcüzə Duru Yağının iki növü var. Qarğıdalı yağı və günəbaxan yağı. Əgər siz də xörəklərinizi möcüzə qatmaq istəyirsinizsə, o zaman yalnız və yalnız bizim kimi Kərə Ləzzətli Möcüzə Duru yağlarını istifadə edin. Təşəkkür edirik sponsorumuza. İndi isə mən sizə dadlı, ləzzətli, tayı bərabəri olmayan, belə can dərmanı olan verilişimizin sponsoru Şəffa Broilerdən danışmaq istəyirəm. Mikro-makro elementlərlə, vitaminlərlə, amin turşuları ilə zəngin olan Şəffa Broiler toyuqları dietik ət hesab olunur. Halallıqla kəsilən Şəffa Broiler quşları ağ ət növünə aiddir. Onların ürək damar, qaraciyər, böyrək, şəkərli diabet xəstəliklərinin tez sağalmasında xeyri çoxdur. Ümumiyyətlə şəffa toyuğunu yeyən insanlar uzun ömürlü olurlar. Niyə? Çünki bu ət demək olar ki, xolesterinsizdir. Şəffa Broiler toyuqları halallıqla, bismillahla kəsilir və tam gigiyenik şəkildə qablaşdırılaraq mağazalara çatdırılır. Şəffa Broiler toyuqlarının 25-dən çox növü var. Bud, bud dibi, qaraciyər, bətənək, qanad, döş əti, amma bu da son deyil, çünki Şəffa Broiler toyuqlarının iki yeni çeşidi var artıq. Şəffa Broiler toyuqlarının halallıqla bismillahla kəsilmiş, dondurulmamış təzə toyuğu və diqqət, diqqət, əziz xanımlarımız, Azərbaycanda ilk dəfə hazır çəkilmiş toyuq əti yalnız və yalnız Şəffa Broilerdən. Şəffa Broiler süfrəniz şəffalı olsun. Təşəkkür edirik sponsorumuza. Verilişimizin təşkilatı dəstəyi Ömür Klinikasıdır. İl boyu dərs oxuma, saatlarla kompüterin qarşısında çalışmaq, imtahanlara hazırlıq gözləri zəiflədir. Amma artıq narahatçılığa səbəb yoxdur. Çünki Ömür Klinikasında xüsusi yoga məşqləri sayəsində zəif görməni aradan qaldırmaq mümkündür. Görmə qabiliyyətini dərmansız, cərrahiyyəsiz, yaxşılaşdırmaq metodu yalnız Ömür Klinikasına məxsusdur. Əgər sizin evladınız zəif görməyə görə eynək taxırsa, o zaman siz Ömür Klinikasına müraciət edərək eynəklərə bir dəfəlik yox deyəcəksiniz. Müxtəlif göz xəstəliklərinin və çəpgözlüyü müalicəsi üçün cərrahiyyə əməliyyatına da ehtiyac yoxdur. Bu problemlərin hamısı klinikada müasir aparatlar və xüsusi müalicə kursunun köməyi ilə aradan qaldırılır. Onurğa əriliyi, qurd xəstəlikləri, allergiya da uşaqlarda tez-tez rast gələn xəstəliklərdəndir. Klinikada uşaqlarınız bu xəstəliklərdən kompleks şəkildə müalicə ediləcək. Kompleks müalicəsinin də üstünlüyü ondadır ki, evladınız həm bu xəstəliklərdən xilas olacaq, həm də tez-tez qrip xəstəliyinə tutulmayacaq. Zeyni və fiziki cəhətdən sağlam olacaq. Onu deyim ki, Ömür Klinikasında qurd xəstəliklərinin müalicəsi ilə bu sahədə tanınmış mütəxəssislərdən olan Profesor Akif Salihovun rəhbərliyi altında xüsusi şöbə məşğul olur. Xəstəliyin müalicəsində təbii üsullara üstünlük verilir. Bu da deməkdir ki, övladınızın orqanizmi kirməvi dərmanlarla zəhərlənməyəcək. Bundan başqa, uşaqlarda boyda və çəkidə geri qalma Ömür Klinikasında müayinə və müalicə proqramı əsasında aradan qaldırılır. Artıq bir kurs müalicədən sonra uşaqların boyunda və çəkisində dəyişikliklər özünü göstərir. Əlaqə nömrələrini görürsünüz. Təşəkkür edirik verilişimizin təşkilatı dəstəyi olan Ömür Klinikasına. Və salam əziz tamaşaçılarımız. Ağdaşdakı missiyamız sona çatdı, amma bu son deyil, çünki bütün işlərimizi bitirdik. Final çayımızdan içdik, sultan basmati düyüləri ilə, azır duzudla xureydada gətirdik, süpürsün yağını qeşən, döşəməli aş da hazırladıq. Döşəməli aşa da ləzzət qatan şəfat toyuqları oldu. Nuşucanın bismillə ilə yiyin. Ay nənə, sən səbət olsa qulluq elə, əziyyətdə isə. Mən də nənəmdən soruşum. Alma nənəm, gül nənəm, mən sənə qurban nənəm. Bugünkü günün necə keçdi? Ay mənim zəhmət, keç nənəm. Mən cavanlara qurban, körpələrə qurban, sizə qurban. Allah böyülü də əsirləməsin. Nənəm, bugünkü günün necə keçdi? Sağ olun. Mənim yaxşı vaxtımı görməmisiniz? Əkin vaxtımı görməmisiniz? Mənim yaxşı vaxtımı görməmisiniz? Ay nə, maşallah yaxşısan, maşallah yaxşısan. Hə, nə sən deyə Allah canınızı sağ eləsin. Bu bəsdir də, onu dedi, deyəmirsən. Onu dedi, deyəmirsən. Tərəvəzim deyiləndə biz nə tər işlədik? Yaxşı. Allah canım. Mən tərəvəz işləməmişdim, siz işlədiniz, sağ olun. Halal xoşunuz olsun, nənə.
Mübariz. Necədir vəziyyət? Çox qəşəkdir. Yorulmamsan? Vallahi o boyda zülümün qavanda. 3 dəfə soruşursan nənə deyir, iş nə eləcək? Çünki yaxşı yarıtmırsınız da. Və biz o boyda işləm. Nənənin başına dönüm. Mən baş aşağıyam. Əstəfəllah, elə sən niyə baş aşağıyam? Yox, hələ yox. Hələ yox. Oy, yox, hələ yox. Belə, döyrəndi. Töyrən. Yorulmadım ki bu. Bu gün də həqiqətən çox gözəl bir gün keçdi. Nemət Abad kəndində. Vallahi heç vaxt kəndi mən yaddan çıxardasın deyiləm Ülviyyə xanım. Bayaq mən bir şey işlətdim ki, doğrudan da bizim xalq qonaqpərvər xalqdır. Bax, o qədər sevindirici bir haldır ki, çoxdandır mən bizim artıq rayonlarımız bilirsiniz. Düşmən tapdağı altındadır. İnşallah oralar da alınsın. Gerək görək, belə kəndə gələndə, belə insanların əhatəsində olmağın özünün öz ləzzəti var. Bax, səhərdən işləyirik bağda. Düzdür, mən heç vaxt yəni işləməmişəm. İşlədikcə onun bir ləzzəti var. Yemək pişirməkdir, oturub nənələrlə söhbət eləməkdir, musiqidir. Hər şey öz ahəngini tapır. Üstəlik də Ağdaşı sən məncə heç vaxt gəzməmişdin, gəzdirdin. Və belə kollektivlə də işləmək çox xoşdur sizlərlə. Çünki sən... Yormadıq sizi, bax düzünü. Əslində dincəldik. Minnətdaram, bismillah eləyək, yeməyimizi yey. Ondan sonra vur çatlasın, çal oynasın. Axşama kimi, gün batana kimi. Görək kim kimi gördü. Salam, yedi içdiyin uşucağına hava xoşunuz olsun. Bayaqdan evyələrinə hədiyə vermişdim, siz qalmışdınız. Bizim təşkilatı dəstəyimiz olan Ömür Klinikasından sizə bax belə güzəşli kart verəm. Bu nədir? Bax, bununla siz hər hansı bir müayinədən pulsuz keçəcəksiniz. Bununla siz güzəşli müayinələr olacaq, güzəşli qiymətlərlə gedin, ömrünüz uzun olsun. Ömür Klinikasına ömrünüzü uzadın, sağlamlığınızın qeydinə qalın. Burada bir daha fürsətə istifadə edib Gülnarə xanım Sultan qızıya salamlarımızı göndərir. Öpürüsü Gülnarə xanım. Və salam. Mənim ürəyimi oxudunuz, bunu verdiniz. Mən elə istəyirdim sabah ora gedim. Doğrudan. Valla inandım. Yəni ki, insan xəstələndi, xəstələnmədi, ildə bir dəfə müayinələrdən keçməlidir. Gedin keçin. Çox bir gözəl və dəqiq. Peşəkar həkimlər, müasir avadanlıq, hər şey, qurşudu can dərmanı. Allah təki xəstəliyi verməsin. Bütün həkimləri salamlayıram buradan. Bizdə. Salam göndərdik. Çox gözəl. Həmişə can sağlığı versin bizə. Şair yaradan ömrüm.
Zəhmətkeş ulduzlarımızla bərabər Ağdaşda olduq. Gələn həftə sizə gəlirik. Gözünüz bizdə olsun.